canını düşünmədən vətən uğrunda fəda edən iki şəhid qardaşıyam. Qismətimdə iki qardaşı gənc yaşda torpağa vermək varimiş. Ədalət 1-ci Qarabağ müharibəsində kiçik qardaşım Xəqani isə suqovşan uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Müharibə başlayanda Xəqani Türkiyədə idi. Könüllü şəkildə gəlib döyüşlərə qatıldı. Onun ürəyi vətən sevgisi və qisas hissi ilə alışıb yanırdı. Yazıq atam birinci qardaşımın itkisindən sonra çox yaşamadı. Anamsa xəstədir. Qani'nin şəhid olması vəziyyətini daha da ağırlaşdırıb. Bu sözləri publikağa iki şəhid qardaşı olan Xəzər Nəsibov deyib. Qardaşlarının mədliliyindən danışarkən qürurdan gözləri dolan Xəzər Nəsibov qeyd edib ki, Xəqani 1-ci Qarabağ döyüşlərində itirdiyi qardaşı ədalətin qisasını almaq üçün döyüşlərə qatılıb. Hagani 1 may 1991-ci ildə Balakənddə dünyaya gəlib. Məktəbi bitirdikdən sonra bir müddət Rusiyada işlədi. Daha sonra işlədiyi ilə əlaqədar Türkiyəyə köçdü. Dünyanın hansında olmasından aslı olmayaraq vətəninə, dövlətinə bağlıoğlu idi. Çox arzu edirdi ki, torpaqlarımız işğaldan azad olunsun. Onu da bilirdi ki, geri dönüşü olmaya bilər. Bu mübarizənin sonunda həsrət var, ayrılıq var. Lakin qardaşının qisasını almağa tələsən əskəri yolundan döndəlməyə heç bir qüvvənin gücü etməzdidı. Çox ağır bir yol açırdı. Eyni zamanda mənə təsəlli verirdi ki, möhkəm ol. Bil Xilas etdiyi əsgər yoldaşı tez-tez Xəqaninin məzarını ziyarət edir. Qardaşım öz həyatını təhlükəyə ataraq onu döyüşün ən qaynar nöqtəsindən xilas edib. Ayaqlarını bağlayaraq təcili yardım maşınına çatdırıb. Özü isə Suqovuşanda Erməni süngərinə aldıqdan sonra minomet düşməsi nəticəsində ağır qan itirmədən şəhid olub. Xəqaninin vətən uğrunda medal ilə təltif olunduğunu deyən qardaşı bildirib ki, son telefon danışığında dostlarına salam göndərib. Hə ölüm nə də qam Ölümündən əvvəl əskər yoldaşlarına vəsiyyət edib ki, şəhid olsam cənazəmi aləmə çatdırın. Qoymayın ki, gözləri yolda qalsın. Ədalətin cəsədi itkin düşmüşdü deyə Xəqani çox narahat idi. İstəmirdi ki, anam eyni ağrını yaşasın. Böyük qardaşım şəhid olanda uşaq idim. Bu itkinin ağırlığını dərk etmirdim. Xəqani isə ən yaxın dostum və sırdaşım idi. İndi yaxşı bilirəm ki, qardaş dərdi yaman olur. Hər səhər yuxudan duran kimi şəkillərnə köçürəm. Bütün xatirələr gözümdə canlanır. Dəyərlik açıdı. Ədalət Nəsibovun qəhrəmanlıq və şəhidlik yolundan da söz açan Xəzər Nəsibov qeyd edib ki, qardaşlarının ikisi də şərəfli ömür yaşayıb. Böyük qardaşım 1993-cü ildə Kəlbəcərdə döyüş tapşırığını yerinə yetirərkən əsgər yoldaşları ilə birlikdə mühasirəyə düşüblər və özlərini partladıblar. Ədalətin cəsədi belə tapılmadı. Sonra ona şəhidlik statusu verildi. Hmm.